Məsələn, problemimiz nə ilə bağlıdır? Problemim ilk öncə xatırladım ki, mən talasimiya xəstəsiyəm, qan xəstəsi. Talasimiyadan əziyyət çəkirəm. Birinci qrup əlləm. Mehriban xanımın nəzarət altında olan bir xəstələrimiz. Leyla Əliyeva, Mehriban xanım Əliyeva. Qan xəstəsiyəm, talasimiya xəstəsiyəm. Mənə qarşı dərduzluq olunur. 2015-ci ildə. Mən ünvanladığım məktublardır. Hər dəfə deyirlər ki, baxılacaq, baxılacaq, cavabsız qalır məktublarım. Dələduzluq necə olunub? Kim tərəfindən olunub? Mehdiyev Sadiq Niyazıoğlu tərəfindən. Necə dələduzluq eləyir sizə qarşı? Nəyə zələ keçiribdir dələduzluq yolu ilə? Mənə məxsus olan avtomobilimi qanunsuz olaraq etibarından su istifadə edərək avtomobilimi ələ keçirib. Satış məqsədi, satırdınız avtomobil? Satırdım, bəli, satış məqsədi ilə. Allah da mənim etibarından su istifadə edib maşınımı ələ keçirib avtomobilimi. İndi maşını kimdədir, özü sürür? Maşın xeyr, satıb bir başqasına, o da satıb bir başqasına. İşdə hal-hazırda məhkəmə icraatındadır, gedib gəlməkdən yıxıldım, ayağım da sındı. Hüquq mühafizə orqanlarına müraciət eləmişsiniz, yoxsa? Eləmişəm dəfələrlə, Davun Yusubova, Zakir Qaralova, Vilayət Eyvazova, Oruc Zalova, dəfələrlə bu da məktublarım. Şəxsən Leyla xanımın özünə məktub vermişəm, əlbəl. Lakin heç bir nəticəsi yoxdur. Leyla xanımla görüşmüş. Bəli, görüşmüşəm. Gəlir Talasimiya mərkəzinə. 9-u da Mehriban xanım gəlmişdi, martın 9-u. Onunla da görüşmüşük. Ortalıqdadır, yoxsa necə? Ortalıqdadır, mənə deyirlər ki, yoxdur burada. Qanda əl bağlı bir adamı axtarışda olan adamı tutub gətirirlər. Suraxanadan məhkəməsi onu buraxır ki, ev tüstağlığına. Polis nəzarəti altına, məhkəmə icraatına verir. Bir-iki dəfə gəldi məhkəmə icraatına, daha gəlmədi. Qaçdı, çıxdı, getdi. Rəşad, nə demək istəyirsən? Kimlərə müraciət eləmək istəyirsən? Tələbin nədir? Müraciət eləmək istəyirəm ölkə başçısına. Birinci xan Mehriban Əliyevaya, Leyla Əliyevaya, Zakir Qaralova. Bu işə obyektiv yanaşsınlar, xahiş edilən məhkəmə eləsinlər. Öz haqqımı alın. Mənə məxsus olan avtomobilimi, haqqımı alın. Nə qədər ziyan dəyibsən? 6000 manat. Rəşad, maşını niyə satırdın, sənə məxsus olan maşını? Satmaqda səbəb nə idi? Bahalı müayinələrim var idi Türkiyədə, analizlərim, rəhbərim. Biraz bahalı ilə dərman olduğu üçün müalicəmlə əlaqədar satırdım. Müalicəmlə bağlı.